Vətən müharibəsinin qanı ilə zəfər aparan şəhidlərindən olan tankçı gizir Əsədullayev Elmur. Əsədullayev Elnur İmranoğlu 1998-ci ilin iyunun 13-də Lerik şəhərində anadan olub. Ailəsinin ilk sevinci olan Elnur 2005-ci ildə Azərbaycanın ilk milli qəhrəmanı Vali Müslümovun adını daşıyan 2 saylı tam orta məktəbində təhsil almağa başlayır. Müəllimlərinin və dostlarının sevimlisi olan Elnurun məktəb vaxtlarından bəri idmana böyük marağı vardı. O bir neçə dəfə sərbəst güləş üzrə yeniyetmələr arasında fərqlənə bilmiş və mükafata layiq görülmüşdü. Orta təhsilini başa vurduqdan sonra 2016-cı ilin iyul ayında hərbi xidmətə yollanır. Qazaxda vətənə olan borcunu ödəyən əskər Əsədullayev 2018-ci ilin yanvar ayında təxris olur. Aprel döyüşlərindən sonra artan döyüş ruhu Elnurdan da yan keçmir. Həyatını vətənin azadlığı uğrunda, gücünü vətənin yolunda vermək üçün öz istəyiyle yenidən Azərbaycan ordusunun sıralarına qayıdır. İlk olaraq müddətdən artıq həqiqi hərbi qulluqçu kimi Beyləqan istiqamətində ön xəttə xidmətə başlayır. Orduda göstərdiyi nizam-intizam, döyüş hazırlığı komandirlərinin də gözündən yayınmır. Buna görə də Elnur hərbi sahədə özünü daha da təkmilləşdirmək qərarına gəlir və kiçik gizir rütbəsinə layiq görülür. Vətən müharibəsinə qədər xidmət etdiyi hərbi hissədə nümunəvi xidmətinə görə bir neçə dəfə fərqlənir. Fiziki hazırlığı döyüş ruhu ilə həmişə seçilən şəxslərdən olur. Onun düşməni olan nifrəti isə sonsuz idi. Hər kəlməsində Xocalını xatırlayır, şəhidlərimizi hörmətlə anır, düşməndən qisas almaq üçün isə alışıb yanırdı. Nəhayət, həmin gün gəlib çatır. Sentyabr ayının 27-sində düşmən atəşkəsi kobud şəkildə pozur. Azərbaycan silahlı qüvvələri tam döyüşə hazır vəziyyətə gətirilir və düşməni layiqli cavab vermək üçün əks hücum əməliyyatına başlanır. Kiçik gizir verilən tapşırıq üzrə düşmənin Füzuli istiqamətində qüvvələrini məhv edilməsində yaxından iştirak edir. Azərbaycan əskəri illərdir məğlub edilməz erməni ordusu mifini bir neçə saat ərzində yox edir. Vətən müharibəsinin ilk günlərində göstərdiyi igidliyinə görə Elnura gizir rütbəsi verilir və tank komandiri təyin olunur. Elnur bu vəzifənin də üzərindən igidliklə gəlir. Vətən müharibəsinin ilk günlərindən valideynlərinin nigaranlığını anlayan Elnur vaxt olan kimi evə zəng edib atasını və anasının hal-əhvalını soruşurdu. Ondan nigaran qalmamağı söyləyirdi. Belə zənglərdən birini də oktyabr ayının 14-də etmişdi. Həmin gün çox qısa danışdı. Hamı soruşduqdan sonra irəli getdikləri üçün zəng edə bilməyəcəyini valideynlərinə söyləyir. Həmin gün Elnur döyüş yoldaşları ilə birgə komandirinin və həmkəndlisinin qisasını almaq üçün düşmənin Füzuli istiqamətində olan qüvvələrin üzərinə hücum planı hazırlayır. Bir neçə gün davam edən döyüşdə düşmən darmadağın edilir. Tank komandiri gizir Elnur Əsədullayev qəhrəmancasına şəhid olur. Anasının ilk göz ağrısı evlərindən sonuncu dəfə oktyabrın 30-da gəlir. Lerik öz şəhidini izdihamla qarşılayır. Yenə bir uşaq oyanıb, gözü yaşlı axtaracaq atasını. Bir ana oyanıb, qoxlayacaq oğlunun paltarını. Bir ata oyanıb, yaşamaq özünə çox biləcək. Bizlər oyananda qorxuram ki, çox gec olacaq, çox gec olacaq. Görəsən yenə hansı duanı oxudun mənə anacan vurulduğum. Gizir Əsədullayev Elnur anadın olduğu Lerik rayonunda dəfn olunur. Vətəninin hər qarşı uğrunda canını əsirgəməyən vətən oğulları bugün Azərbaycanın qalibiyyət tarixini öz qanları ilə əbədi yazdılar. Darıxırsan elə bilmə ki, görmürəm kədərini. Yenə bir uşaq oyanıb, gözü yaşlı axtaracaq atasını. Bir ana oyanıb, qoxlayacaq oğlunun paltarını. Bir ata oyanır,
yaşamak özüne çok bilecek. Bizler oyananda korkuram.